Tanınmış İncil'i safarcı 48 yaşında ağır xəstəlikdən vəfat edib. Milli Ağız xarici mətbuata istinadla xəbər verir ki, BBC Kanal 4 və MBC kimi məşhur kanallarda jurnalist kimi fəaliyyət göstərən aparıcı Kezin Əhməd 48 yaşında dünyasını dəyişir. Aparıcının qardaşı onun ölüm xəbərini təsdiqləyib və bildirib ki, bacısı xərçəng xəstəliyindən vəfat edib. Qeyd edək ki, onun iki övladı var idi.